Dünən Sadir'lə qəbirstanlığa getmişdik. Atamla anamın qəbirlərinin yanında özümə yer gözaltı elədim. Vəsiyyət elədim ki, öləndə məni onların yanında dəfn eləsinlər. Görürsən mi etibarını? Yine məni yaddan çıxardın. Orada mənə yer yoxdur mu? Heç olmasa deyeydin qoy məni də sənin yanında dəfn eləsinlər. Bu dünyada bir ola bilmədik. O dünyada məzar qonşusu olardıq. Özünü ələ al, sakit ol. Bundan sonra sensiz necə yaşayayım? İndiyə kim necə yaşamısansa, elə də yaşa. Məni bağışla Yarqunat. Her şey için bağışla. Get Yarmət, get. Elə zənn edirdim ki, nə vaxtsa həyatıma isti günəş kimi dalacaqsan. Sən deməsən, soyuq günəşsənmiş. Ömrümə doğmayan, mənə xoşbəxtlik bəxş etməyən soyuq günəş. Həyatıma ikinci dəfə soyuq günəş kimi doğdun. Arzularla, ümidlərlə dolu qəlbimi qışa çevirdin. Buna görə Allahımdan narazı deyiləm. Heç olmasa sağ salamat olduğunu gördüm. Mənim dərdimi çəkmə. Mən yenə əvvəlki səbrimlə, əbədi məhəbbətimlə yaşayacağım. Get, Yarmət, get. Mənə sənlə bağlı xatirələr yetər. Kemal'la Kövsər'imlə toy oldu. Bizden başka bütün sevenler birbirine kavuşur. Görəsən o gün bizə də qismət olacaq. Herkesin öz kısmeti var. Görəsən sizinkiler bizim bir yerde olmamıza razı olacaq. İnşallah Allah bizim sesimizi de eşider. Bilirsən nə var? Elə günü sabah gəlib oturacağım evinizin qabağındakı elçi daşının üstündə. Deyəcəm Məhəmməd dayı, Eminat xala, bir qız bir oğlanındır. Yarqunat da mənim payımdır. İzin verin evlənək. Ay Allah, yok bircə bunu eləmə. Həm də səni düzgün başa düşməzlər. Deyərlər bunun bir böyüyü yoxdur. Allah razı olandan sonra bəndən əkarət ki narazı ola. Lekin yaru yaralay, yar bulaqda yaralay. Saz yarguna sayır, yaraguna yaralay. Saz yarguna sayır, Yarqunat. Aranda bir həftən bir ilmə bərabər idi. Sənsiz çox darıxırdım. Kaş ömrüm boyu belə bir yerdə ola biləydik. Eşidirsən beni Yarqunat? Allah bizi ayırmadı. Bunlar bizi ayırdılar Yarqunat. Bu Allahsızlar, bu insafsızlar bizi ayırdı Yarqunat. Bizi birbirimize çok gördüler Yarqunat.